onsuz da məcbur hamı evdə oturmalıdır. Bunu indidən biz edək ki, lazım olmadıqda küçəyə çıxmayaq, lazımı təmaslara girməyək və s. elə bunu indidən özümüz edək ki, yoluxma sayıları artmasın. Azərbaycanda son sutka ərzində 841 nəfər COVID-19'dan sağalıb, 176 nəfər yoluxub, 17 nəfər vəfat edib. Son günlərin orta yoluxma statistikası 600-dür. Yoluxmanın pik həddə çatdığı zamanlarda xüsusi karantin qaydalarının sərtləşdirilməsinin nəticəsi olaraq bu tip azalmalar birinci dalğada da baş verirdi. Lakin karantin qaydalarında yumşalmaların ardından təkrar başa dönmək qaçılmaz olur. Səbəblər arasında maska və spirtdən istifadənin azalması, sosial məsafənin qorunmaması ilk sıralarda gəlir. Bir il tamam oldu ki, dünya bəşəriyyət koronavirus qlobal pandemiya ilə mübarizə aparır. Bu bir il ərzində dünya insanı, bəşəriyyət, hər kəs, deyərdim ki, hər kəs çox mühüm məsələlər öyrəndi. Düzdür, ötən bir il dövrdə çox insanlar çox acılar yaşadı. İnsan tələfatının çox sayılı, yüzlərlə, minlərlə, milyonlar artıq insan tələfatının şahid olduq. Vaxtsız, vədəsiz ömürlərə nöqtə qoyuldu, xitam verildi. Amma insanlar da həm bir həyat məktəbi, insanlıq məktəbi keçdi, həm də gözlənilməyən bu təhlükə ilə, gözlənilməyən qlobal təhlükə ilə mübarizə aparmaq qaydaları öyrəndi. Bütün sahələrdə koronavirus öz izini qoydu və bir insan olaraq, bir vətəndaş olaraq insanlar da öz həyat tərzində müəyyən korreksiyalar, düzəlişlər etmək məcburiyyətində qaldı. Hər yumşalmadan sonra hətta müxtəlif yığıncaqlar edənlər də az olmur. Məhz belə halları nəzərə alaraq artıq ötən dəfə buraxılan səhvləri təkrarlamamaq mütləqdir. Əks təqdirdə yenidən karantinin tətbiq edilməsi qaçılmazdır. Qeyd edək ki, COVID-19'un Britaniyada aşkarlanan mutasiyaya uğramış yeni ştamı artıq dünyanın 45 ölkəsində yayılıb. Bu ölkələr sırasında qonşu Türkiyə, Rusiya, İran və Gürcüstan da var.